İndi mən burdan axtarıram dəmir, nə bilim, aluminium, mis, kalçuk. Nə tapsam, mənim üçün çörəkdir. Axşam az qalmayım deyirəm, uşaqlarım az qalmasın deyirəm, bu yolu əl attım. Məcburam ki, gəlib zirdən, zibillikdən, dərdən, dəmirdən yığım, axşama əli boş getməyim uşaqlarımızı. Heç. Olmadı, qətiyyən olmadı bu günlərim qazancım. Yəni, mən məcburam ki, qabağıma bu günlərim dost tanış çıxsa bir maat ala biləcəmsə alacam, yol pul edib evimə gedə biləcəmsə gedəcəm, gedə bilməsəm məcburam ki, hansısa binanın podvalını yıxılım yatım. Mən məcburam burada qalmaq. Yəni, keyfimdən qalmıram. Burada məcburən gəlmişəm, ucuzluğuna görə girmişəm ki, ailəm çöldə qalmasın. O da Allah and olsun, bilə bilmirəm. Eyni idi, çarə eləmədi. Həkim dedi ki, sel olmasa, gətirib əməliyyat elətdirər sizdə. Bizdə də imkan olmadığına görə apara bilmədik.